Gəncədə jurnalist olması barədə saxta sənəd hazırlayaraq karantin qaydalarını pozmağa çalışan şəxs saxlanılıb. Gəncə şəhər baş polis idarəsinin əməkdaşları şəhər ərazisində xüsusi karantin rejimi ilə əlaqədar xidmət apararkən Kəlbəcər rayon sakini Elnur Alməmmədovun şəhər ərazisinə daxil olması barədə xüsusi icazəsinin olub-olmamasını yoxlayan zaman o, liderpress.az məhdud məsuliyyətli cəmiyyətində işlədiyini bildirib. Üzərində gəzdirdiyi həmin müəssisənin xidməti vəsiqəsini polis əməkdaşlarına təqdim etdikdə isə onun saxta olduğu müəyyən edilib. Elnur Alməmmədov ərazi üzrə polis idarəsinə gətirilib və ilkin dindirilmə zamanı o, həmin vəsiqəni özü hazırladığını etiraf edib. Saxlanılan şəxs ifadəsində xüsusi karantin rejiminin qaydalarını pozmaq və şəhər ərazisinə sərbəst şəkildə daxil olmaq üçün bu yola əl atdığını bildirib. Faktla bağlı araşdırmalar davam etdirilir. Evdə yəni filtrim vardı. Həvəsə gəldim, baxdım, gördüm düzəlir, sonra üzlük tapdım, üzlüyü yapışdırdım. Yəni fikirləşdim ki, hansısa karantində keçə bilərəm postlardan. O da gəldim göstərəndə polis əməkdaşları gördü ki, yəni saxtadır, dəvət edirlər bunu.